Salamlar, mən Sevinç Zeynalova, Dost Akademi Təlim Tədris Mərkəzinin kurikulum fən müəlliniyəm. Bugünləri mən sizə 31 yanvar 2021-ci il tarixində İbtidai Sinif Müəllimliyi və Tarix Müəllimliyi üzrə həyata keçirilən sınav imtihanda düşən kurikulum suallarının izahını verəcəyəm. Gəlin suallara keçid edək. Birinci sual, bu kurikuluma görə elmin potensialı artır və nəzəri biliklər ön planda olur. Əgər biz desək ki, elmin potensialı artır, nəzəri biliklər ön planda olur, praktik bacarıq və vərdişlər arxa plana keçir, biliklərin həcmi, miqdarı əsas rol oynayır, o zaman fən yönümlü kurikulumu götürəcək. Yəni, burada doğru cavab nə olur? B variantı olur. İkinci suala keçək. Bu təlim forması şagirdin sərbəst düşünməsi üçün real imkanlar yaradır. Məqsəd şagirdin fəaliyyətini izləmək, potensial imkanlarını müəyyənləşdirmək və inkişaf etdirməkdir. Bu, hansı təlim formasıdır? Biz şagirdi daha yaxından tanımaq üçün, şagirdin qavrama səviyyəsini müəyyənləşdirmək üçün, onu qiymətləndirmək üçün, onun fərdi iş formasında, ona fərdi iş formasında tapşırıqlar verməliyik. Yəni, fərdi iş bizə imkan verir ki, biz şagirdi daha yaxından tanıyaq. Yəni, bilik, bacarıq, vərdiş səviyyəsini daha yaxından ölçə bilək. Doğru cavab B variantıdır. Kollektivlə iş zamanı ümumi sinif fəaliyyət göstərir. Yəni, şagirdin sərbəst düşünməsi söhbəti burada ola bilməz. Qrupla iş zamanı əməkdaşlıq, bir-birini dinləmək bacarığı. Burada da məlumat mübadiləsi var şagirdlər arasında. Burada da bir-birlərini öz düşüncələrindən təsir göstərir şagirdlər. Cütlərlə iş formasında da yenə də sıx əməkdaşlıqdır burada da. Yenə şagirdə qarşılıqlı şəkildə iki şagird bir-birindən yenir, məlumat mübadiləsi həyata keçirir. Burada da yenə şagirdin öz düşüncəsi formalaşır. Ona görə də ən yaxşı şagirdi tanımaq daha real imkanlar verir bizə, yaradır ki, bu da fərdi iş formasıdır. Üçüncü suala keçək. BİB abbreviaturası nə bildirir? Ümumiyyətlə, abbreviatura deyəndə qısaldılmış ad mənasını bildirir bu, yəni leksikada. Mənası odur ki, abbreviatura nədir? Qısaldılmış ad. Yəni, BİB nəyi bildirir? Bilirəm, istəyirəm, bilin, öyrəndim kimi açılışı var BİB-nin. Yəni, BİB-nin mənası bilirəm, istəyirəm, bilin, öyrəndim deməkdir. Dördüncü suala keçək. Bu prinsipin tələbinə əsasən müəllim təlim zamanı məzmun standartının hansı səviyyədə reallaşdığını müəyyən edə bilir. Bu prinsip hansıdır? Əgər müəllim təlim zamanı məzmun standartlarının reallaşmasını ölçürsə, ölçmək, kəmiyyət və keyfiyyət baxımından ölçmək bizə nəyi xatırladır? Qiymətləndirmə standartlarını. Çünki məzmun standartlarının reallaşmasını kəmiyyət və keyfiyyət baxımından ölçən nədir? Qiymətləndirmə standartlarıdır. Doğru cavab D variantıdır. Növbəti suala keçək. Fikrə deyil, fikri səsləndirən şəxsə əsaslanıb mühakimə yürütmək məntiq xətalarından hansına aiddir? Əgər fikrə deyil, yəni onun doğru söyləməsi, yanlış söyləməsi önəmli deyil. O kimdir? Qarşında duran şəxs kimdir? Əgər o hamı tərəfindən məktəbdə sevilən, seçilən, fərqlənən bir şagirddirsə, onun söylədiyi fikir yanlış olsa da mən düşünərdim ki, o doğru söyləyir. Bu zaman hansı məntiq xətasını yerinə yetirirəm mən? Bu, şəxsi qərəzlikdir. Yəni, fikrə deyil, fikri səsləndirən şəxs əsaslanıb mühakimə yürütmək. Fikir bildirmək şəxsi qərəzlikdir. Doğru cavab D variantı. Təhsil verənlərin hüquqlarına aid olmayanı göstərin. Aha, burada bir şey qeyd etmək istəyirəm sizin üçün. Əgər hüquq dediksə, bizim istədiklərimizdir, bizim gözlədiklərimizdir dövlətdən, qarşımızdakı şəxsdən, cəmiyyətdən. Amma vəzifə deyəndə, dövlətin, cəmiyyətin və fərdin bizdən istədikləridir. Yəni, bizim borcumuzdur. Bunlar nə olur? Vəzifə olur. İndi variantlar üzərində daha dərindən izah edib başa salacağım sizi.
normal əmək, elmi pedagoji iş və təhsil şəraiti müasir standartlara cavab verən texnologiyalarla təmin olunmaq. Deməli, əgər biz müəllim isə, yəni məktəbə daxil oluruq, müəllim kimi iş fəaliyyətinə başlayırıq və nə edirik biz? Yaxşı staj tələb edirik ki, istəyirik ki, bizim stajımız çox olsun, iş saatımız çox olsun və bizi əhatə edən mühit yaxşı olsun, yəni təlim şəraiti standartlara uyğun təşkil olunsun. Bunların hamısı nə olur? Bizim istədiklərimiz olur. Bunlar nədir? Bizim hüququmuzdur istəyiriksə. Ona görə A variantı yanlışdır. B variantına baxırıq. Təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında fəal iştirak etmək. Biz istəyirik ki, keçirilən tədbirlərdə, iclaslarda fəal olaraq iştirak edək. Bu nədir? Bizim istəyimizdir. Fəal olaq. Yəni, fəallığımız artsın istəyirik. Bizim də təlim prosesinə, təhsilə öz yaxşı müsbət qatqılarımız olsun istəyirik. İstəyiriksə nə olur? Bizim hüququmuz olur. Tədrisin formasını, metodlarını və vasitələrini sərbəst seçmək. Əgər biz təlim prosesində müəllim gündəlik planlaşdırma həyata keçirir, ora istədiyi formanı, istədiyi üsulu, istədiyi metodu yaza bilirsə, onda müəllim neynir? Hüququnu qorumuş olur. Yəni, müəllim öz hüququna görə bu addımı atır. Heç kim onun işinə qarışa bilməz. Bu, onun nəyidir? Hüququdur. C variantı da doğru cavab olmadı. D variantına baxaq. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək. Müəllim yenə istəyir ki, şagirddən, kollektivindən, təhsil müəssisəsində fəaliyyət göstərən digər yetkili şəxslərdən istəyir ki, onun şərəf və ləyaqətinə hörmətlə yanaşılsın. Əgər müəllim istəyirsə, nə olur? Onun hüququ olur. Bu nə olur? Doğru cavab olmur. Keçirik Y variantına. Müəyyən edilmiş qaydada təhsil müəssisəsində təhsilini müvəqqəti dayandırmaq. Ümumiyyətlə, təhsilini dayandırırsa, bu təhsil verən olmur, bu təhsil alan olur. Bu bir. Bu isə onun hüququ olur. Çünki bu istəyir ki, təhsilini dayandırsın. Yəni, təhsil alanın hüququ olduğuna görə 6-cı sualın doğru cavabı Y variantı olur. 7-ci suala baxaq. Düzgün variantı tapın. Düzgün varianta baxaq, ümumiyyətlə variantlara baxaq. Geriyə planlama, əvvəlcə üsul və vasitələr müəyyən olunur, daha sonra fəaliyyət seçilir, son olaraq təlim nəticəsi müəyyən olunur. Geriyə planlama deyəndə artıq bizim təhsilimiz necə bir təhsildir? Nəticə yönümlülük prinsipinə əsaslanan bir təhsildir. Yəni, əvvəlcə bizə hər bir təhsil səviyyələri üzrə təlim nəticələri verilir. Biz o nəticələrə uyğun nə edirik? Fəaliyyətimizi müəyyənləşdiririk, üsul və vasitələrimizi müəyyənləşdiririk. Bunların hamısı geriyə planlama sayılır. Yəni, əvvəlcə üsulumuz olurdu, vasitəmiz olurdu, fəaliyyətimiz olurdu, sonda nəticəmiz olurdu. Amma indi sənə verilən nəticə var, dövlət tərəfindən təlim nəticəsi var, sən o təlim nəticəsini həyata keçirmək üçün bir fəaliyyət seçirsən, sonra neynirsən həmin fəaliyyəti yerinə yetirmək üçün üsul və vasitələr seçirsən. Bu, bizdə geriyə planlama adlanır. Öyrənmə fəaliyyəti. İllik hədəflərə çatmaq üçün iş forma üsulların düzgün müəyyənləşməsi, tədrisin şagirdin maraq və ehtiyacına uyğun qurulması kimi fəaliyyətlərin görünməsini özündə ehtiva edir. Bəli, öyrənmə fəaliyyəti deyəndə mən öyrənməni, yəni öyrənmə mühitini necə qururam? İş formalardan istifadə edərək, şagirdin marağını, ehtiyacını qarşılayaraq, yəni bunlardan istifadə edərək öz fəaliyyətimi müəyyənləşdirirəm. Bu da doğru cavabdır, yəni B variantı doğru cavabdır. Digər variantlara baxırıq. İllik planlaşdırma, bu planlaşdırmada reallaşdırılan alt standartlar, mövzu, dərsin məqsədi istifadə olunan üsul və vasitələr, resurslar öz əksini tapır. Xeyr, bu gündəlik planlaşdırmaya aid olan məlumatlardır. D variantına baxırıq. Gündəlik planlaşdırmada müəllimin bir akademik tədrisi ərzində sinif daxili, sinifdən kənar, məktəb daxili, məktəbdən kənar fəaliyyətini tənzimləyən tədrisin təşkili ilə bağlı məsələləri özündə əks etdirən sənəddir. Xeyr, gündəlik planlaşdırma deyil bu, bu illik planlaşdırmadır. Çünki tədris ili ərzində deyir, diqqətlə baxsız. Tədris ili deyilsə, bu illik planlaşdırmadır, amma ümumiyyətlə,
Yəni gündəlik planlaşdırma nədir? Bir akademik dərs saati müddətində fəaliyyətidir müəllimin gündəlik planlaşdırma. Bir akademik dərs saati deyəndə 45 dəqiqə dərs müddəti nəzərdə tutulur. Y variantına baxırıq. Perspektiv planlaşdırma gündəlik planlaşdırmadır. Xeyr, perspektiv planlaşdırma illik planlaşdırma deməkdir. Müəllimin il ərzindəki fəaliyyətinin axıcılığını təmin edir. Bəli, perspektiv planlaşdırma müəllimin il ərzindəki fəaliyyətinin axıcılığını təmin edir. İl ərzində deyil çünki. Bu perspektivdir, amma gündəlik planlaşdırma yazmaları səhvdir. Yəni, bu testi mən tərtib etmişəm, gündəlik planlaşdırma deyilərsə səhv olur. G variantı, səhv variantı. Keçək növbəti suala. 5 yaşında olan Ümid anasından soruşdu, ana, niyə yarasalarda digər quşlar kimi gündüz uçmur? Ümumiyyətlə, sizə bir şeyi qeyd edim. Piaget nəzəriyyəsində, yəni idrakin inkişaf nəzəriyyəsində uyğunlaşma var, mənimsəmə var, tarazlama var. Tarazlama məxrəcdir demək olar ki, yəni ortada dayanır. Uyğunlaşma, mənimsəmə nə deməkdir? İlk dəfə uşaq gördüyünü birinci mənimsəməlidir. Onun beynində müxtəlif suallar formalaşır. Həmin suallara əsasən gördüyünü anlamağa çalışır. Bu, mənimsəmə prosesidir. Amma uyğunlaşma nədir? Artıq konkret olaraq nəyin hansı xarakterə malik olduğunu dəqiqləşdirir. Məsələn, ilk öncə uşaq qoyunu görür, yəni şəhər mühitində yaşayır. Burada ən çox qoyunu görür uşaq şəhər mühitində. Bəzən qəssabların qabağında, bəzən hansısa balaca otlaq yerlərdə, yəni çox da çoxluq təşkil etməsə də az-az görür yolların qırağında. Amma kəndə gedir, kənddə nəyi görür uşaq? Eşşəyi görür və düşünür ki, bunun da 4 ayağı var, bunun da bir dənə belə başı var qabağında duran. Bu deyəsən qoyundur. Yəni anlamağa çalışır, mənimsəyir ilk öncə gördüyünü, bu mənimsəmə, assimilasiya mərhələsidir. Sonra onu müəyyən edir ki, yox, qoyunun eşşək kimi quyruğu yoxdur, qoyunun eşşək kimi uzun ayaqları yoxdur, rəngi fərqlidir, tükləri fərqlidir. Bunu artıq neyinir? Mənimsəməyə çalışır, bu da olur. Yəni, mənimsədikdən sonra müəyyən etməyə çalışır, bu da olur uyğunlaşma. Bu isə olur akkomodasiya. Bizdə də ümid yarasaları görüb və yarasaların digər quşlarla olan fərqini anlamağa çalışır birinci. Yəni, yarasaları görüb onu nə olduğunu mənimsəməyə çalışır. Bu olur nə? Mənimsəmə assimilasiya mərhələsi. Doğru cavab olur B variantı. Keçək 9-cu suala. Aydın ingilis dilini çox sevir. Bu dildə daim yeni sözlər öyrənir. Ən çox sevdiyi də ingilis dili dərsində söz oyunları oynamaqdır. Gardner nəzəriyyəsinə görə aydında intellektin hansı növü daha öndədir? Ümumiyyətlə, biz sözlərdən, söz oyunundan söhbət açırıqsa, verbal lingvistik intellektin inkişafını tez bir zamanda yadımıza salmalıyıq. Elə lingvistik, lingvistika dil haqqında elmdir. Bu da dilçiliklə bağlı bir sahədir. İngilis dil sahəsinə aid olduğuna görə nə götürür? Verbal lingvistik intellekti. B variantı doğru cavabdır. Bütün uşaqlar istedadlıdır, lakin mühit və yanaşma tərzi onların istedadını qabiliyyətə çevirməyə və yaxud məhv etməyə qadirdir. Bu düşüncəyə malik müəllim hansı pedagoji qabiliyyətə malik olmasını biruzə verir. Əgər bütün uşaqlar istedadlıdırsa, onların yanaşma tərzini, istedadını qabiliyyətə çevirməyi düşünürsə müəllim, artıq pedagoji təxəyyülü inkişaf edib müəllimin. Doğru cavab C variantıdır. 11-ci suala baxaq. Müasir fən kurikulumlarının səciyyəvi xüsusiyyətlərini seçin. Fən kurikulumun xüsusiyyəti deyəndə müasir təlim nəzərdə tutulur. Ənənəvi təlimlə müqayisə aparırıq. Bilik yönümlüdürmü fən kurikulumu? Xeyr, fən kurikulumu şəxsiyyət yönümlüdür. İki doğru cavabdır. Geçirik növbətisinə. Müəllim yönümlüdürmü fən kurikulumu? Müasir təlim, yəni ki, xeyr, şagird yönümlüdür. Doğru cavab, yəni müəllim yönümlü deyil, şagird yönümlü olduğuna görə altını da götürürük. Təklif yönümlüdürmü, yoxsa tələb yönümlüdürmü? Təklif yönümlü deyil. İndi hal-hazırda dövlət bizim qarşımıza nə qoyur? Təlim nəticələri qoyur. Biz o təlim nəticələrini tələb kimi qarşılayırıq, anlayırıq, mənimsəyirik ki,
dövlət bizim qarşımıza tələb qoyur ki, ilin sonunda mənim ölkəmdə yaşayan şagird, təhsil alan şagird hansı səviyyəni başa vuranda filan-filan bacarıqlara malik olmalıdır. Yəni, tələb qoyur qarşımıza. Ona görə də bu nə olur? Tələb yönümlü prinsipi olur. Doğru cavab oldu B variantı. Yusifin kesiqi zamanı əldə etdiyi bal 35 olmuşdur. Onun qiyməti neçə müəyyən olunacaq? Yusif 35 bal topluyubsa 30-60 arası bal nə olur? 3 olur. B variantı doğru cavabdır. Erkən uşaqlıq illərində baş verir. Uşaq özünün və digər qrupların maraqlarını ayırd edir. Hansısa bir qaydaya əməl etmək barədə özünə əziyyət vermir, özünü məmnun etməyə çalışır. Bu şagird xarakterinin formalaşmasının hansı mərhələsidir? Ümumiyyətlə, bu ikinci mərhələdir. Yəni, ikinci mərhələni əhatə edir. Haradasa 3-5 yaşlarını və yaxud da 6 yaşa qədər olan bir dövrü əhatə edir. Bu dövrdə uşaqlar qeyd edilən kimi hər şeyi dərk edir, yəni izləyərək dərk edir, amma özünə əziyyətə salınır. Hansı tapşırıqlar verəndə uşağı onu yerinə yetirmək istəmir, sən özün et deyir. Bax, bu xüsusiyyət nədir? Bu xüsusiyyət özünə yönəlmə dövrüdür. Bu, yəni ikinci mərhələ hesab olunur. Üçüncü mərhələ isə 6 yaşdan başlayır. Dördüncü mərhələ yeni yetməlik dövrüdür, yəni qeyri-rasional şuur dövrüdür. Beşinci mərhələ isə rasional şuur dövrüdür. O isə gənclik dövrünü, erkən gənclik dövrünü əhatə edir. 14-də baxaq. Divekə görə qapalı düşüncə tərzinə aid edilə bilməz. İki cür düşüncə tərzi var. Açıq düşüncə tərzi və qapalı düşüncə tərzi. Qapalı düşüncə tərzi heç bir şeyi özünə yaxın buraxmır, başqalarının fikrini önəmsəmir, özünün doğru olduğunu hər zaman düşünür. Gəlin variantlara baxaq. Hər şey vaxtında gözəldir. Mən indi öyrənə bilmərəm. Çox gecdir. Bu qapalı düşüncə tərzidir. Öz düşüncəsini blokluyor və hər şeyin gec olduğunu düşünür. Uğursuzluğa gedib getmədiyini yoxlamağın bir mənası yoxdur. Yəni, bunun atdığın adımın gələcəkdə necə nəticələnəcəyini düşünmür bu insanlar. Onlar üçün heç bir əhəmiyyəti yoxdur. Əsas odur, fəaliyyət göstərəsən. Bu da qapalı düşüncə tərzinə malik insandır. Bunu daha yaxşı edə bilmərəm. Nədirsə odur. Yəni, bu da qapalı düşüncə tərzinə malik insandır. Özünün bacarıqlarının məhdud olduğunu düşünür. Yəni, hara kimi öyrənirsə, bacarığı da odur, daha inkişaf edə bilməz deyə düşünür. Bu da qapalı düşüncə tərzinə malik insandır. Qətiyyətin və səyin nəticələrinin ölçüsüdür. Bəli, bu, açıq düşüncə tərzinə malik insandır. Çünki onlar düşünür ki, nə qədər çalışsam, o qədər də uğur əldə edərəm. Bax, bu nədir? Açıq düşüncə tərzinə malik insandır. Mən artıq bilməli olduğum hər şeyi bilirəm. Bu da qapalı düşüncə tərzinə malik insandır. Yəni, bu insanlarda artıq hara qədər gəlmişəm, orada da dayanacam, artıq inkişaf edə bilməyəcəm deyə düşünülür. Yəni, burada doğru cavab nə olur? D variantı olur, açıq düşüncə tərzi. Pedagogika və psixologiyada şəxsiyyətin inkişafının istiqamətləri hansılardır? A variantında yazılıb bioloji, sosioloji, biososioloji. Bəli, elə doğru cavab A variantıdır. Çünki şəxsiyyətin inkişafında 3 istiqamət var. Bioloji istiqamət nədir? İnsan bir bioloji amildir. Bioloji amil, bioloji varlıq kimi doğulur, genlərin daşıyıcısına çevrilir və nəsildən nəslə keçən bacarıqlar onun bir şəxsiyyət kimi formalaşmasına gen daşıyıcıları təsir göstərir deyə düşünürlər. Sosioloji varlıq deyəndə insan bioloji amil kimi dünyaya gözünü açır, amma sosial mühitdə formalaşır, genlərin heç bir təsiri olmur deyə düşünürlər. Biososioloji yəni inkişaf nəzəriyyəsinin yəni tərəfdarları isə düşünürlər ki, insan bioloji amil kimi doğulur və genlərin də önəmi var. Yəni, nəsildən nəslə də müəyyən xüsusiyyətlər, bacarıqlar ötürülür daşıyıcılar vasitəsilə. Amma insan düşdüyü sosial mühitdə də inkişaf edir. Yəni, mühit də o insanın inkişafına təkan verir. Yəni, burada üç nəzəriyyənin üçün də izah edədim. Qısa və konkret, doğru cavab belə A variantıdır. Valideynlərlə düzgün münasibət qurması zamanı diqqət yetirilməli məqamlar. Təşəbbüsü əl almaq, bəli, doğru cavabdır. Təkidli olmaq,
Bu da doğru cavabdır. Ailəylə empatiya yaratmaq. Bu da doğru cavabdır. Məxfiliyi qorumaq. Bəli, bu da doğru cavabdır. Yəni bütün cavablar doğrudur. Y variantı doğru cavabdır. 17-ci suala baxırıq. Verilmiş situasiya əsasən cəlb olunma səviyyəsini müəyyən edin. Aha. Cəlb olunma səviyyəsinə görə 4-5 səviyyə var, qeyd etdiyimiz kimi. Birinci səviyyə yüksək cəlb olunmadır. Burada uşağın diqqəti də yüksək səviyyədədir. Dərsə marağı da, yəni bağlılığı da yüksək səviyyədədir. Strateji uyğunlaşmada diqqət yüksək səviyyədə olsa belə, bağlılıq dərsə adaptasiya olmaq aşağı səviyyədədir. Ümumiyyətlə, strategiya işlədir şagird burada. Əgər, məsələn, nəyisə əldə edəcəmsə, oxuyum deyə düşünən uşaqlar olur. Eyni ilə bu zərifə kimi. Doğru cavab elə burada B variantıdır. Ənənəyə uymaq isə burada da bağlılıq yoxdur, diqqət zəifliyi var. Burada da yəni uşaqlar sonda cəza alacaqlar deyə yəni kifayət onun o imtahandan keçəcək kifayət qədər balı toplanan sonra yüksək balını maraqlandırmır. Keçib nə qədərdirsə o balı toplayan uşaqlar olur. Sırf o cəzaları almasın deyə, o balı toplasın deyə oxuyan uşaqlardır bunlar. Sonda var xaos və geri çəkilmə. Xaos və geri çəkilməni bir-birinə necə aid edirik? Xaosda deməli şagird həm dərsə marağı yoxdur, həm ümumiyyətlə nifrət edir təlim təhsil prosesinə, həm də təlim prosesində səs-küy yaradır, dərsə mane olur. Geri çəkilmə isə bu yenə də yəni oxumağa həvəsi yoxdur, diqqəti çox zəifdir. Yəni bütün tapşırıqları yerinə yetirmir, amma təlim prosesinə də mane olmur, sakitcə dərsdə oturur. Yəni bu da geri çəkilmədir. Doğru cavab burada B variantıdır. Otağı dağınıq olduğunda dərsdə diqqətini toplaya bilməyən Almaz hər gün otağını səliqəyə salmağa, dağılan əşyaları toplamağa başladı. Bu behaviorizm nəzəriyyəsindən operant şərtlənmə Skinnerin nəzəriyyəsinə aiddir. Ümumiyyətlə iki cür yəni təsir var. Biri gücləndirmə var, biri də cəzalandırma var davranışa təsir edən amillər. Gücləndirmə davranışın inkişaf elətdirir, yəni davranışın davamiyyətini artırır. Cəzalandırma isə davranışı dayandırır. Bu belə deyək. Şərti refleks isə bizim anadan gəlmə reflekslərimizdir. Bu heç ona aid deyil, yəni bu situasiya. Biz gücləndirmənin cəzalandırma arasında diqqətimizi buna cəmləyək. Bəs görəsən müsbət mənfi gücləndirmədir, yoxsa müsbət mənfi cəzalandırmadır. Əgər artıq Almaz fəaliyyətinə davam edirsə, problem həll olunub davam edirsə, əlbəttə ki, cəzalandırma olmayacaqdır. Ona görə C, D, cəzalandırma D variantı və B variantı çıxarılır. Qalır A və C variantı. Yaxşı, Almaza baxırıq situasiyada mane olan bir səbəb var. Deməli, burada nədir? Mənfi gücləndirici var. Almaza mane olan səbəb nə olur? Adlanır mənfi gücləndirmə. Almaz təlim prosesinə diqqətini yönəldə bilmir. Bu, onun mənfi gücləndiricidir. Həmin otağın dağınıq olması Almazı təlimdən yayındırır. Otağın dağınıq olması mənfi gücləndirmədir. Almaz otağı səliqəyə salır, mənfi gücləndirməni aradan qaldırır və fəaliyyəti davam edir. Daha da yaxşı davam edir. Bu da olur nə? C variantı doğru cavab. Keçək 19-cu suala. Sevinç müəllimə təbiətimizi qoruyaq mövzusunu tədris edən zaman düşünür ki, hansı üsulu tətbiq etsin ki, uşaqlar təbiətdə baş verən problemləri eyni zamanda onun həlli yollarını irəli sürə bilsinlər. Belə qeyd edim, ümumiyyətlə, problem və onun həllini verirlərsə, problem və həlli olursa, hansısa situasiya suallarında açar söz kimi, qızıl qayda kimi bunu yadınızda saxlayın, biz o zaman nəyə götürəcəyik? Sinektika üsulunu. Yəni, problem və onun həlli yolları. Bu olur nə? Sinektika. Doğru cavab D variantı. Dövlətçiliyin möhkəmləndirilməsində və inkişafında tarixi şəxsiyyətlərin rolunu dəyərləndirir. Əgər kiminsə, nəyinsə rolunu dəyərləndirir isə, bu bizim düşüncəmizdə baş verir. Bu, idraki fəaliyyət olur, əgər düşüncədə baş verirsə. Ona görə D və E variantı avtomatik olaraq çıxarılır.
Əgər nəyinsə rolunu dəyərləndirirsə, ümumiyyətlə tarixi şəxsiyyətlərin rolunu həmin Məmməd Əmin Rəsulzadə, Nəriman Nərmanov mu, Heydər Əliyev mi, İlham Əliyev mi bizə önəmli şəxsiyyət kimi bizim üçün vacib bir şəxsiyyətdir, yəni dəyər verdiyimiz bir şəxsdir, tanınmış bir şəxsiyyətdirsə, onda o bizim üçün tanınmışdır, özümüz üçün. Bəlkə başqası Məmməd Əmin Rəsulzadəni sevir, bəlkə başqası Heydər Əliyevi sevir, bəlkə başqası İlham Əliyevi sevir. Yəni, hər şəxsin öz fikridir bu. Əgər özümüzün fikrimiz olursa, özümüzün düşüncəmiz olursa, bu nə olur? Metakognitiv bilik. Doğru cavab olur nə? B variantı. Bugünlük bu qədər. Gələn dərslərdə, gələn sınaqlarda hər birinizə uğurlar arzulayıram. Sağ olun, salamat qalın.